Salam, hər vaxtın xeyir olsun. Müştəri bizi dəvət edib 20 toçka olan radiatora 32 kilovatlıq kombi qurulubdur. Belə desək, həm kombinin sroku gedib, həm də ki biz bu kombini dəyişib 60 kilovatlıq Nobella kombisi quracağıq. İndi isə keçək kombimizi quraq. Kombimizi qurduq dostlar, gördüyünüz kimi 60 kilovatlıq Nobella kombisi və indi isə illərin sistemidir. Sistemi yuyub, sonra da kombimizi işə salacağıq inşallah. Kombimizi işə saldıq. Allah bir daha ev sahibinə xeyir versin. Allah Nobella kombisinin arzusunda olanlara da qismət eləsin. Kombimiz görün necə saat kimi işləyir. Artıq 44 dərəcəni yığdı. Saat kimi işləyir. 15 il getdi, əlini qoy qulağının dibinə. Allah xeyir versin qardaş.